Axirət zamanda bir kəs əgər əməli şəkildə intizar çəkirsə, üstündür bütün zamandakılardan. Bir iddə Peyğəmbəri görüblər. Peyğəmbərin öz mübarək ağzından eşidiblər ki, mən hər kimin mövlasıyam, Əli də onun mövlasıdır. Bunu Peyğəmbərin özünün ağzından eşidiblər. Amma qəbul eləməyiblər. Bir iddədə 1400 il keçib bu hadisənin üstündən, ax kağızın üstündən oxuyub iman gətiriblər. Bununla o müqayisə olunasıdır. Əhd duasında bir cümlə var. Allah şahiddir ki, mən şəxsən özüm üçün deyirəm, öz adıma deyirəm ki, mən bu cümləni oxuyanda xəcalət çəkirəm. Çünki çox əziyyət verir bu cümlə adama. Məxsusən də adam bu cümlənin əhli olmayanda adama çox əziyyət verir ki, nə sözlərdir bu sən danışırsan? Bu nə sözdür sən Allaha deyirsən? Üstü nə deyir? Ürür vəl musari'inə iləy fi qəzai həvaici. Allahdan istəyirsən ki, ilahi, məni onun istəklərinə qarşı öndə olanlardan qərar ver. Allahdan istəyirsən, ilahi, mən o kəslərdən olum ki, İmam Zamanın hacətlərini aradan aparırlar. İmamın hacətləri var, istəkləri var. Sən Allaha desən ki, ilahi, mən o kəslərdən qərar ver ki, mən imamın istəklərini, hacətlərini aradan qaldırım. İmam Zamanın hacətini aradan aparım. Sonra fikirləşsən ki, ilahi, İmam Zaman nə qədər məzlumdur. Çünki yəqinən imamın ən böyük hacəti zuhurdur ki, zuhur baş versin. Və bu qıfılın açarı sənlə mənim əlimə düşüb. Sənlə mən eləyə bilərik zuhur qıfılının açarını açaq, imam zuhur eləsin. Sənlə mən ki, istəyirik imamın hacətini aradan qaldıraq, imamın hacəti zuhur eləməkdir. Çox qəribə bir vəziyyətdir ya. Mən ki, başdan ayağa günah içindəyəm. Mən ki, yüzlərlə xətalarım var, səhvlərim var. Və paklığın ən alisində olan bir insan. Yeryüzünün sonuncu fürsəti. Allah İmam Zamandan sonra da fürsət verməyəcək yeryüzünə. Bu sonuncu fürsətdir. Peyğəmbərin əmanətinin hacətini gərək mən aradan qaldırım. Nə qəribə bir hadisə baş verir. Mənim kimi günahkar, yeryüzünün ən pak insanı, ən təmiz insanı, ən mütəhhər insanının hacətini aradan qaldırmalıdır. Təsəvvürünüz axirət zaman nədir? İmam Zamanla bağlı hədislərə baxırsan, belə bir hədis qarşıva çıxmır. Gedin, siz də araşdırın istəyirsiniz. Ki, desinlər ki, dünya əhli əgər belə olsaydı, belə hədis çıxmır adam qabağına. Hamısında oxuyursan, görürsən, deyir, imamlar, məsumlar, deyir, əgər şiələrimiz belə olsaydı. Yəni, o dünya əhli var, ha? İmamın ondan heç bir gözləntisi yoxdur. Bütün hədisləri oxursan, deyir, şiələrimiz əgər belə olsaydı. Yəni, sən əgər belə olsaydın, əgər mən belə olsaydım, yəni o imamın istədiyi kimi. Yəni, səndən, məndən gözləyir. Düyün bizim özümüzük. Günahlarımız maniyədir zuhura. Bax, qarşıdan qədir gecələri gəlir. Heç olmasa bir qədir gecəsində, heç olmasa. Allaha deyək ki, ilahi, bu gecə səndən, İmam Zamandan başqa heç bir istəyim yoxdur. Bir əqqabı tikənin hər cümə görüşünə gəlir. Özü soruşur, bir cümə gəlməsəm nə olar? Deyir, ağa, vallah ölərəm. Deyir, bilirəm ki, o cürdə ona görə gəlirəm. Görürsən, ölürük imam zamansız. Bir cümə günü imam zamana demiş ki, ağa, bax, bir cümə də gəlməsən, vallah öləcəm. O, intizar, sən intizar çəkirsən. Bir cəmiyyət düzətmək lazımdır ki, İmam Zaman ağaya deyək ki, ağa, gəlməsən ölərəm. İmam da görsün ki, cəmiyyət imamsızlıqdan ölür, o cəmiyyət zuhur eləsin.